Həyəcan doğuran məqamları, maraqlı anları ilə tamaşaçıların rəğbətini qazanan stolüstü tenis dünyada ən çox izlənilən oyunlardan biri hesab olunur. Çoxları onun tarixinin 19-cu əsrin əvvəllərində Hindistan və Cənubi Afrikadan başlandığını söylüyor. Lakin stolüstü tenisin müasir versiyası Böyük Britaniyaya məxsusdur. İngilislər arasında ping-pong kimi daha çox məşhur olan bu oyunun yaranma zərurəti ondan irəli gəlib ki, idman həvəskarları böyük tenisi ev şəraitində oynaya bilməyiblər. Ona görə də müxtəlif rəy və ideyalar irəli sürüldü, ən müxtəlif təkliflər nəzərdən keçirildi. Nəticədə tenisin kiçildilmiş variantı hazırlandı. Müxtəlif dövrlərdə oyun avadanlığının, alətlərin yenilənməsi stolüstü tenisin daha rahat oynanılmasına imkan yaratdı. Bu idman növü üzrə ilk federasiya 1921-ci ildə İngiltərədə təsis olunub. 5 il sonra isə Beynəlxalq Stolüstü Tenis Federasiyası yaradılıb. İlk vaxtlar onun üzvləri arasında İsveç, Macaristan, Danimarka, Almanya, Avstriya və başqa ölkələr vardı. Tədricən inkişaf mərhələsinə qədəm qoyan stolüstü tenis üzrə mötəbər turnirlərin də əsası qoyuldu. 1927-ci ildə isə Londonda ilk dəfə dünya çempionatı təşkil olundu. Stolüstü tenis 1988-ci ildən yay olimpiya oyunlarının proqramına da daxil edilib. Ölkəmizdə stolüstü tenisin tarixinə nəzər salsaq görərik ki, ötən əsrin 40-cı illərindən etibarən idmanın bu növünə maraq çox böyük olub. Ona layihələr, tədbirlər həyata keçirilir. Maddi, texniki baza gücləndirilir. Günün müəyyən hissəsini məşq zalında keçirən yeniyetmə idmançılar onlar üçün yaradılan şəraitdən maksimum istifadə etməyə çalışırlar. Hər dəqiqə yeni bir üsul, yeni bir qayda öyrənən uşaqlar bu oyuna daha dərindən bağlanır. Fərqlənmək, ən yaxşı olmaq arzusu ilə məşq edirlər. Onlar vaxtaşırı artan çətinlikləri dəf etmək, geri qalmamaq üçün həm fiziki, həm də psixoloji hazırlıq keçirlər. Fərdi və yaxud komanda şəklində aparılan mübarizənin öz qaydaları var. Belə ki, idmançı topu oyuna daxil edərkən stoldan kənar dayanmalı və toxunmamalıdır. Bu zaman o əlini düz tutmalıdır ki, rəqib və hakim topu görsün. Başqa bir amil bundan ibarətdir ki, tenisçi ilk atış zamanı topu 16 cm yuxarı atmalıdır. Digər məqamlara gəlincə, deməliyik ki, stolüstü tenis avadanlığının top, raketka və masanın beynəlxalq standartlara uyğun ölçülər mövcuddur. Bugün Respublikamızın müxtəlif şəhər və rayonlarında stolüstü tenis bölmələri fəaliyyət göstərir. Onların arasındakı yarışlar rəqabəti gücləndirir. Klub, cəmiyyət, idman məktəblərini təmsil edən tenisçilər ölkə daxili turnirlərdə öz qüvvələrini sınayır, təcrübələrini artırırlar. Bu cür tədbirlərin təşkilində əsas məqsəd həm idmanın kütləviliyini artırmaq, həm də sağlam gənc nəsil yetişdirməkdir. Artıq yeniyetmə tenisçilərimiz xarici ölkələrdə keçirilən yarışlarda öz bacarıqlarını nümayiş etdirir, Respublikamızın idman şərəfini qoruyurlar. Yarış meydanlarında, turnirlərdə hər zaman maraqlı faktlar, rekordlar qeyd alınır. Onlar, demək olar, hər il yenilənir. Stolüstü tenisdə də belə məqamlar az deyil. Gəlin bunlardan bəzilərinə nəzər salaq. Alimlərin hesablamalarına görə bir oyun zamanı tenisçi 4 kilometrdən 7 kilometrədək məsafə qət edir. Bu zaman sürət orta hesabla dəqiqədə 40-120 metr olur. Bu hədd kişi və qadınların yarışlarında müvafiq olaraq dəyişir. Tenis şarının masa üzərində sürəti isə orta hesabla saatda 40 kilometrdən aşağı düşmür. Bəzən onun sürətinin saatda 180 kilometrə çatdığını da müşahidə etmək mümkündür. Bundan başqa stolüstü tenisdə oyuncunun nəbzi dəqiqədə 200 dəfə vurur. Araşdırmalara görə topun fırlanması saniyədə 170, yəni dəqiqədə 10.000 dövrəyə çatır. Stolüstü tenisdə ən çox davam edən oyun 1936-cı ildə Praqada keçirilən dünya çempionatında qeydə alınıb. Həmin yarışda idmançılar bir xalq almaq üçün 2 saatdan çox aramsız mübarizə aparmalı olublar. Maraqlı farklardan biri də budur ki, 1972-ci ildə stolüstü tenisin fərdi kompüter üçün elektron versiyası hazırlanıb. İdmanın bu növü kompüter üçün hazırlanan ilk oyunlardan biri kimi də tarixə düşüb. Peşəkar yaxud da həvəskar səviyyədə idmanla məşğul olmaq insan orqanizmi üçün faydalıdır. Həm zehni, həm də fiziki məşğələlər toplusu olan bədən tərbiyəsi insanı gümrah və sağlam edir. Bununla bərabər idman həm də nizam, intizam, təlim-tərbiyə funksiyasını da yerinə getirir. Hər bir idmançı öz davranışı və etikası ilə fərqlənir.
Hələ uzun yolun başlanğıcında olan bu balacalar üçün stolüstü tenis həyat tərzinə çevrilib. Öz hərəkətləri ilə digərlərinə örnək olmağa çalışan yeniyetmələr idman zirvələrinə can atırlar. Uğur və qələbələr isə onların zəhmətindən, əzmkarlıqlarından asılıdır.